Salam dostlar, bugün sizə təqaüd proqramları barəsində bir neçə vacib məqamdan danışacağım. Xaricdə təhsil almaq istəyən tələbələr çox hallarda təqaüdlü proqramlar axtarır. Belə proqramların sayı kifayət qədər çox olsa da, bəzən bu proqramları tapa bilmədiyimizdən, bəzən də müraciət barəsində məlumatımız az olduğundan uğur qazana bilmirik. Bu videomuzda sizə özümün və dostlarımın təcrübələrinə əsaslanaraq 10 maddədə nələrə diqqət etməli olduğumuzdan danışacağım. 1. Təqaüd proqramlarını özünüz də qazana bilərsiniz. Bu bənddə toxunmaq istədiyim sizin öz güvəninizdir. Bu işi sizin yerinizə etməyi, külli miqdarda məbləğ qarşılığında öhdəsinə götürən şəxs və ya firmalara vaxt və pulunuzu sərf etməkdənsə, bu prosesi özünüz də yerinə yetirə bilərsiniz. Təqaüd proqramlarının tələbləri ümumilikdə bənzər olur. Dil sertifikatı, akademik transkript, motivasiya məktubu, CV, tövsiyə məktubları. Sizin etməli olduğunuz tək şey bu sənədləri toplayıb onlayn müraciət sisteminə və ya e-mail adresinə mesaj formasında yükləmək və ya poçtla vaxtında yollamaqdır. Bazarda fəaliyyət göstərən belə firmalar sizin yerinizə təqaüdləri qazansa da, belə yolların bəziləri təəssüf ki, legal olmur. Legal olan təqaüd proqramları isə hər bir halda ictimaiyyətə açıqlandığı üçün onlara özünüz də müraciət edə bilərsiniz. 2. Uyğun mənbələrdən istifadə edin. Düzgün təqaüd proqramını tapmaq üçün düzgün mənbələrə müraciət etməlisiniz. Yanlış məlumat sizi gerçəklikdən uzaq proqramlara və gərəksiz vaxt itkisinə aparacaq. Təcrübəmizdə istifadə etdiyimiz axtarış saytlarından bir neçəsi bunlardır. Videonun izah bölməsindən linklərə asanlıqla daxil ola bilərsiniz. Bu saytlarda asanlıqla filtr edərək istədiyiniz ölkə və ya ixtisasa uyğun təqaüdləri görə bilərsiniz. Axtarış saytlarından təqaüdlər haqqında tez-tez e-mail almaq istəyirsinizsə, bu saytlarda qeydiyyatdan keçməyi də unutmayın. Təqaüd axtararkən oxumaq istədiyiniz universitetin saytındakı imkanlara da nəzər yetirin. Bu barədə birazdan danışacağım. Maraqlı olduğunuz ölkələr üzrə ayrıca təqaüd axtarış saytları ola bilər ki, onlardan istifadə etməyiniz daha sürətli və səmərəli axtarış üçün tövsiyə olunandır. Məsələn, Almaniyada təhsil üçün DAAD proqramının və ya Türkiyədə təhsil üçün Türkiyə burslarının web səhifələrinə baxa bilərsiniz. 3. IELTS, TOEFL və s. dil biliyinizi göstərən nəticələriniz həlledici deyil. Bəzən dostlarımızdan eşidirik ki, dil sertifikatınızdakı nəticə nə qədər yüksək olsa, təqaüd qazanma imkanınız o qədər yüksəkdir. Ancaq bilməlisiniz ki, bu qətiyyən belə deyil. Dil sertifikatları demək olar ki, bütün təqaüd proqramlarında ön şərt hesab olunur və siz bu şərtə cavab verməsəniz, müraciətiniz bir kənara qoyula bilər. Məsələn, TOEFL 100 bal həddində tələb qoyan təqaüd proqramı 99 ballıq TOEFL nəticənizə görə müraciətinizə baxmaya və sizi müsabiqədən kənar qoya bilər. Lakin 105 ballıq TOEFL nəticəniz varsa, bu sizi 101 ballıq nəticəsi olan rəqibinizdən üstün qılmır. Qoyulan həddi keçən namizədlər müsabiqənin növbəti mərhələləri üçün bərabər səviyyədə yarışırlar. Əvvəlki videomuzda da qeyd etdiyimiz kimi, çox hallarda təqaüd proqramlarında motivasiya məktubu həlledici rol oynayır. 4. Proqramın tələblərinə diqqət edin. Təqaüd proqramına rast gəlmisinizsə, proqramda eligibility hissəsində təqaüdün kimlərə verilə biləcəyi və requirements hissəsində nələr tələb olunduğunu nəzərdən keçirin. Ona görə ki, uyğun proqramı tapsanız belə, tələblərdən birini gözdən qaçırsanız və sonradan görsəniz, vaxt ikisi ilə üzləşmiş olacaqsınız. Xüsusilə müraciət etdiyiniz proqramın merit-based, akademik göstəricilərə görə verilən, yoxsa need-based, sosial ehtiyaclı şəxslərə verilən kateqoriyasında olduğunu dəqiqləşdirin. Çünki bu, sizin motivasiya məktubunuzun yazılmasına təsir göstərəcək. Sizə məsləhətim, təqaüd proqramlarını öyrəndikdən sonra tələblərinə cavab verdiyinizi düşündüyünüz proqramları ayrıca bir fayla siyahı şəklində toplamağınız və cədvəl quraraq tələblər, son tarix, müraciət linki kimi əsas məlumatları qeyd etməyinizdir. Bu, sizə vaxta qənaət etməyinizə kömək edəcək. 5. Deadline. Deadline bəndini videonun tən ortasına yerləşdirməyimizin səbəbi müraciət üçün son tarixlərin təqaüdlərin özündən vacib olduğunu bildirmək üçündür. Müraciətlərinizi nə olursa olsun son günə saxlamayın. Sənədlərin tamlığından əmin olmaq üçün prosesi mümkün qədər tez yekunlaşdırmağa çalışın. Hətta tövsiyə edərdim ki, proqramı müraciətlə bağlı ayrı-ayrı mərhələlər üçün özünüzə kiçik deadline-lar formalaşdırın və ən əsası əməl edin. Bəzi təqaüd proqramları müraciətləri yalnız poçtla qəbul edir. Belə olan halda göndərəcəyiniz sənədlərin poçt ünvanına çatma müddətini əvvəlcədən hesablamağınız və buna görə hərəkət etməyiniz arzulanandır. Əks halda son günlərdə göndərmə zamanı 2 qat, bəzən isə 3 qat ödəniş edib sürətli poçt xidmətlərindən faydalanmalı olacaqsınız.
6. Universitetin professor heyəti ilə kontaktlarınız olsun. Bu bənd xüsusilə doktoranturaya müraciət zamanı əhəmiyyətli olur. Buna baxmayaraq, düşünürəm ki, əgər xəyalınızda çoxdan oxumaq istədiyiniz bir universitet varsa, indidən həmin universitetin professorları və ya nümayəndə heyəti üzvü ilə əlaqə qurmağınız faydalı ola bilər. Belə kontaktlar qurmaq üçün ən ideal vasitə təhsil sərgiləridir. Sərgilərdə mütləq iştirak edin və universitetlərin nümayəndələri ilə söhbət edərək bütün imkanları sorğulayın. Lazım gələrsə, suallarınızı e-mail yazışmaları ilə sonradan davam etdirin. Bundan əlavə, universitet professorlarına öz sahələri və ya araşdırmaları ilə bağlı e-maillər yazmaqdan, onları professional sosial şəbəkələrdə, LinkedIn, akademiya.edu və s. izləməkdən çəkinməyin. 7. Yazışmalarda səliqəli və mədəni olun. Bu bənd haqqında çox detallara enməyə ehtiyac yoxdur. Qəbul komissiyası ilə yazışarkən, suallar ünvanlayarkən hər bir e-mailiniz dil baxımından düzgün, səliqəli və məktub formatına cavab verməlidir. Unutmayın ki, bəzi qəbul komissiyaları üçün mədəniyyətsiz yazı şəkli qəbul edilməz hesab oluna bilər. Yüksək nəticəli dil sertifikatınız olsa belə, aşağı səviyyəli yazı mədəniyyəti hər şeyi körləyə bilər. 8. Motivasiya. Motivasiya məktubu barədə əvvəlki videomuzda kifayət qədər qeyd etmişik. Nəzərinizdə olsun ki, bu məktub təqaüd qazanmağınızda birinci növbədə rol oynayır. Ona görə bu mövzuya xüsusi ciddiyyətlə yanaşmağınız vacibdir. Ətraflı məlumat üçün əvvəlki videomuzu izləyə bilərsiniz. 9. CV-nizi lazımı bilik və bacarıqlarla zənginləşdirin. Motivasiya məktubu ilə birlikdə CV-niz də təqaüd üçün həlledici ola bilər. Təqaüd proqramlarına müraciət zamanı diqqət etdiyim məsələ o idi ki, bir çox universitet qəbul üçün CV tələbi qoymasa da, qəbul aldıqdan sonra təqaüdə müraciət zamanı motivasiya məktubu və CV tələb edirdilər. CV-nizi mütləq ütülüyün, yəni CV-nizi müraciət etdiyiniz ixtisasa uyğunlaşdırın. Məsələn, Beynəlxalq Münasibətlər ixtisası üzrə magistr proqramına təqaüd üçün müraciət edirsinizsə, CV-nizdə hansı sosial müəssisədə könüllü fəaliyyəti kimi məlumatlar yorucu və lazımsız ola bilər. CV-niz tamamilə həmin ixtisas üzrə qatıldığınız tədbirlər, etdiyiniz çıxışlar və əgər varsa mükafatlarınız və iş təcrübənizdən ibarət olmalıdır. 10. Heç vaxt təslim olmayın. Gəldik ən sonuncu bəndə. Əslində, bu bənd digər 9 bənddən daha vacibdir. Təqaüd proqramlarına müraciətlər və xüsusilə də cavablar gözləmək çox yorucu prosesdir. Ancaq vacib olan bu ağır prosesdə hər zaman enerjili və motivasiyalı qalmaq və mümkün qədər çox təqaüd proqramı taparaq müraciət etməkdir. Etiraf etməliyik ki, Azərbaycan tələbələri üçün imkanlar elə də çox deyil, lakin var. Müraciətlər zamanı bəzi tanıdığım tələbə dostlarım müəyyən ölkələrin maraqlı olmadığını və müraciət etmək istəmədiklərini deyirlər. Ancaq unutmayın ki, müraciətlər əksər hallarda ödənişsiz olur və siz müraciət etməklə əslində heç nə itirmirsiniz. Təqaüdü qazandıqdan sonra və ümid edək ki, bir neçə təqaüdü qazandıqdan sonra seçiminizi sərbəst edə bilərsiniz. Videonu sona qədər izləyən hüquq tələbələri üçün əlavə bir məlumat verək. LSAC, Law School Admission Council adlanan bir sistem var ki, onun vasitəsilə Amerika universitetlərinin təqaüd imkanları ilə yaxından tanış ola bilərsiniz. Ancaq bu sistemin əsas üstünlüyü bu deyil. LSAC sizə imkan verir ki, saytda hesab yaradasınız və bütün sənədlərinizi oraya yükləyəsiniz. Akademik transkripti poçtla Amerikaya yollamaq və orada təsdiqlətmək və poçt xərcləri kimi 1-2 prosedur üçün xərciniz çıxa bilər. Lakin fikrimizcə buna dəyər. Çünki bu sistemdə qeyd olduqdan sonra Amerikanın hüquq kolleclərinin əksəriyyəti sizin məlumatlarınızı asanlıqla görür, qəbul və təqaüd imkanları təklif edə bilirlər. Beləliklə, kolleclərə müraciətiniz asanlaşır və hər birinə ayrı-ayrılıqda tövsiyə məktubu, motivasiya məktubu kimi sənədlər hazırlamaq məcburiyyətində olmursunuz. Web linki videonun izah bölməsində yerləşdiririk. Dostlar, kanalımızda görmək istədiyiniz mövzular varsa, şərh bölməsində qeyd etməyi unutmayın. Görüşənədək.